Cəmi 95 min manata paket kupçalı, balkonlu, 4 otaqlı həyət evi. Həm evin, həm torpağın kupçası var. Zəhmət olmasa videoya sonradakı baxın. Ev haqqında bütün məlumatlar video daxilində qeyd olunub. Kanalımıza abunə olmağı və videonu bəyənməyi unutmayın. Yerləşmə yeri Abşeron rayon Məhəmmədi qəsəbəsidir. 2 sot torpaq sahəsində tam təmirli 4 otaqlı həyət evi. Yolu da asfaltdır. Burada evin küçəsidir. Mərkəzi yola da yaxın məsafədədir. Kanalizasiya sistemi də mərkəzidir. Ətrafı da yaşayışdır. Yerdən də kürsülü və qoşadaşdır. Sağ tərəfdən zirzəmi hissəsinə, sol tərəfdən də evin arxa hissəsinə keçid mümkündür. İpoteka üçün də yararlıdır. Əgər bank pul ayırıbsa, ipoteka üçün də əlaqə saxlaya bilərsiniz. Tam təmirli həyət evidir. Bura evin dəhliz hissəsi, tavan hündürlüyü 3,10-dur. Sol tərəfdə eyvana keçidi olan mətbəx və yataq otaqları. Əlaqə nömrəmiz də səhifənin girişində qeyd olunubdur. Hamam və sanitar qovşağı yeri istipoldur. Girişdə sağda isə geniş qonaq otağı. Qiymət 95 min manat, sənəd kupça, əlaqə nömrəmiz də səhifədə qeyd olunub. Hazır 4 otaqlı həyət evi. Real alıcılar üçün də endirim olunacaqdır. Bu və ya digər elanlar üçün videonu bəyənməyi və səhifəmizə də abunə olmağı unutmayın. Qiyməti 95 min manat.